Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, bu günleri Röyşen kardeşimiz 17 bin rubul pul gönderibçi Xeqani bir dənə erkek toğlu alıb qurban kəsib paylayarsan. Allah kəsdirdiyin qurbanı qəbul eləsin. Allah canını sağ eləsin. Değerli izleyicilerimiz, videomuzu sona qədər xahiş edirəm, izleyin və videolarımızı bəyənin, paylaşın. İnşallah biz də getdik 290 manata erkek toğlu almışam, 10 manat da vereceğim kəsilməyinə. Qalanı isə özü halallığım verib ki, Xeqani, o da sənin yanacaq pulun, sigaret pulun. Çox sağ ol, mənim gözəl qardaşım. Allah kəsdirdiyin qurbanı qəbul eləsin və buradan bütün izləyicilərimin hər birini salamlayıram, hər birinə uzun ömür, sağlam arz edirəm. İnşallah videomuz gözəl olacaqdır. Sona qədər izləyin, bəyənin. Dəyərli izləyicilərimiz, 3-4 gün öncə Azər qardaşımız, çox sağ olsun, xeyriyyəçi qardaşımız 3500 rubl pul göndərmişdi. Onun 500 rublunu mənə göndərmişdi. 3000 rublunu isə Seyid qardaşımıza. Çox sağ ol qardaş, Allah köməyin olsun. Yəni bir neçə gündür video yükləyə bilmirik. Burada həm işimlə bağlı, həm də megabaytım yox idi. Ona görə videolar yüklənmirdi. Allah qazancına bərəkət versin, Allah ruzunu bol eləsin. Dəyərli izləyicilərimiz, bax, erkək toğlumuz budur. 290 manat almışıq, inşallah kəsiləcək. Bu günləri bir neçə ailə sevinəcək Röyşən qardaşımızın sayəsində. Allah kəsdirdiyin qurbanı qəbul eləsin, qardaşım. Allah kəsilən qurbanımızı qəbul eləsin. Qanı çəkə bilmirik, dostlar. Allah bütün kəsilən qurbanlarımızı qəbul eləsin inşallah. Röyşən qardaşımızın Allah qurbanını qəbul eləsin qardaş. Nə niyyətlə kəsdirirsən, Allah qəbul eləsin mənim qardaşım. Ya Allah, başda qardaş, 11 pay olacaqdır. Allah kəsilən qurbanımızı qəbul eləsin. Bir dənə pay düzəlir, Allah qəbul eləsin, Allah qazancına bərəkət versin Röyşən qardaşımızın. Nə niyyətlə kəsdirirsən, Allah qəbul eləsin qardaş.
kaldı ağciyar, karaciyar, ürek, böğrek. Onlar da 11 yere bölünür, payın üstüne koyulur. Allah kabul eylesin. Allah kazancına bereket versin kardeşimizin. Karaciğer bölünür. Burada karaciğer 11 pay. Burada yürek. Burada yürek. Allah kabul eylesin. Röşen kardeş 11 pay oldu. Allah kazancına bereket versin. Ne niyetle kestirirsen kardeş Allah kabul eylesin. Sağ ol kardeş Elman. Evet. Allah köməyin olsun kardeş. Allah canını sağ eləsin. Allah canını sağ eləsin. Allah canını sağ eləsin. Allah kardeşim denemesin. Allah kazancını bol eləsin. Çok sağ ol. Elman pulumuzu kardeşimiz, Röşen kardeşimiz göndərib. Pərviz kardeşimizin kartındadır. İnşallah bir gün ortadan sonra çıxardayacaq. Gətirib onun maddini verəcəm kardeşim. Çok sağ ol. Allah köməyin olsun. Allah kazancını bol eləsin. Allah canını sağ eləsin. Neyti var? Kardeş bir payda sənin. Sağ olsun. Allah kabul eləsin. Kazancın bol eləsin. Ne diyeyim? Çok sağ ol. Şirin ağzı. Sağ ol. Vaxtın xeyir, nə təhsil, nə var, nə var. Sağ ol. Bu günlərim qurban kəsmişik, Röşən qardaşımız pul göndərib, ondan bir fayda sizə gətirdik. Allah çox-çox qəbul eləsin. Sağ ol, sağ ol. Rəmin əvəzini versin, hər kim kəsir, nə niyyətə kəsir, qəbul olsun o Allahın yanında. Amin, amin. Sağ ol, qadın. Şirin ağzına gir. Ömür versin. Çox sağ ol, çox sağ ol. Kəsənə də, paylayana da. Sağ ol. Sağ ol hala, sağ ol. Şirin ağızla yiyin. Sağ ol, çok sağ ol. Fəminə, nə təsən qadanam? Bugünlərim Röşən əmin pul göndərib, qurban kəsmiş, onunla bir payda sağ gətirdik qadanam. Şirin ağızla yiyin. Salam bəs xala, nə təsən? Sağ ol, başına dönüm, Allah sizə dəyməsin. Sağ ol, sağ ol. Bugünlərim qurban kəsmişik, Röşən qardaşımız pul göndərib, ondan bir payda sağ gətirdik. Sağ ol, qadan, öyle həmcə versən də sən qadan. Sağ ol, şirin ağızla yiyin. Sağ ol, qadan, Allah onun ömrünü uzun eləsin. Amin. Günün xoş eləsin, balasını saxlasın. Amin, sizə amin. Sizə qurban olun, başına. Qurbanın qoyun olsun, elə demə, bəs xala, şirin ağızla yiyin. Allah qazancına bərəkət versin, Röşən qardaşımızın elə tez-tez belə qurban kəsdirsin ehtiyacı olan insanlara. Hə, bizi kimsinə körlərə kömək eləsin. Sağ ol. Allah kazancın bol eləsin. Sağ ol, sağ ol. Şirin ağızla yiyin. Sağ ol, qadan. Çox sağ ol. Sağ ol. Sağ ol. Bu günlərim qurban kəsmişik qardaş. Röşən qardaşımız pul göndərib. Bir payda sağ gətirdik. Sağ qınlarım, sağ ol. Sağ ol, şirin ağızla yiyin. Sağ ol, Allah canını sağ eləsin. Xoşbaxt olsun. Sağ ol, sağ ol qadanım. Sağ ol, çox sağ ol. Sağ ol, sağ ol. Salam, hər vaxtın xeyir. Nə tərsən, nə var, nə yox. Qurban kəsmişik, Röşən qardaşımız pul göndərib. Ondan bir fayda sizə gətirdik. Allah həmişə belə qurbanlı eləsin. Sağ ol. Dəyməsin, belə pis gün göstərməsin. Su kimi dadlı olsunlar, qadın olun. Sağ ol. Elə bir yetimləri yadınıza sarsız, çox sağ ol. Sağ ol, şirin ağızla yiyin. Sağ ol, qadın. Çox sağ ol. Sağ ol. Va, nə tərsən? Nə olub? Azaramsa. Allah kömək olsun. Allah Röşən əmin pul göndərib qurban kəsmiş. Ondan bir payda sahib. Allah
Sağ ol qaqa, şirin ağzını yiyin. Su yok, su içmisən elə mi? Olur, Rəşid. Mama, Rövşən qardaşım pul göndərir. Qurban kəsmişik, bir payda deyir, götürəsən özünüzə. Allah qəbul edəsin, qadan alım. Nə niyyətə deyirin, sənsə boşuna günüm. Allah qəbul edəsin. Sağ ol. Allah bütün, nə qədər qurban deyənlər varsa, onların qurbanı qəbul edəsin, qadan alım. Amin, amin. Mama, Rövşən bir sən kim? Olsun, tanımıram, yox, o. Bizə gəl o. Heləm, sən alım. İndi Moskvadadır. Eləmi, Allah saxlasın. Allah arxasında olsun. Bir 07 gətirmişdi, bura qabağını vurmuşdurlar. Çardağa qoşduq, burada çəkdi. O, hə, o oğlan. Oy, Allah qorusun səni, qadan alım. Allah qorusun. Allah urcanızı başınızdan döksün. Birinci, ən birinci sağlam can versin sizə. Başına dönüb, bilmirəm, aləlidir, suvaydı. Allah köməyində olsun. Aləlidirsə də, aləsizdirsə də. Allah qorusun, qadan alım. Sağ ol, sağ ol. Allah hər birinizin köməyində olsun. Allah balaları saxlasın. Bax, bu qurbanlıqda, qurbanlığa azalıb. Hər kim qurban kəsir ki, indi nəsə niyyəti var. Allah onun hamısının niyyətini qəbul eləsin. Sağ ol, sağ ol. Mənim də o bir balam var, Ekeqani. O evladı yoxdur. Mahir bax. Mahir balam. Mən özüm sana qurban demişəm, tenziyəmlə. Allah sana bir evlad nəsib eləsin. Amin. Qız mı, oğul mu demirəm. Allah hamd olsun onu alıb kəsəcəm. İnşallah. Cid ürəkdən deyirəm onu mən. Sağ ol, sağ ol. Allah qəbul eləsin. Salam aleyküm əmir, nətərsən, nə var, nə yox. Seyyid Cəddinə qurban olaram. Günləriyim, bizim bir xeyriyyəçi qardaşımız var, Rövşən qardaşımız. Allah qəbul edir. Pul göndərib, qurban kəsib paylayırıq, ondan bir payda sizə gətirdik. Çox sağ olun, Allah qəbul edəsin. Çox sağ olun. Bütün hamının arzusunu ürəyində qoymasın. Amin. Hamının arzusu Allah təala yerinə yetsin. Amin. Sağ olsun. Amin. Bütün xeyirxah qardaşlar. Çox sağ olun, şirin ağzını yiyin. Çox sağ olun. Çox sağ olun. Allah ölənlərə rəhmət, sənin də, o qardaşın da. Sağ ol, çox sağ ol. Bütün xeyirxah insanlara Allah təala kömək et. Çox sağ ol. İndi gedək bir çay çəkmək. Hər vaxtın xeyir, bacı. Qurban kəsmişik, Rövşən qardaşımız pul göndərib, ondan bir fayda sizə gətirdi. Sağ ol, Allah qəbul edəsin. Sağ ol. Allah razı olsun. Sağ ol, dəyərli izləyicilərimiz, zaman ali olduğuna görə çəkmədim. Üç dənə atasız uşaq böyüdür. Allah qəbul edəsin, bacı. Zahar, salam qardaşım, tərsən abanı. Bugün bir xeyriyyəsi qardaşımız var, Rövşən qardaşımız. Qurban kəstirib, ondan bir fayda sayıl yatırdım qaqa. Sağ ol, Allah qəbul edəsin, Allah qazancını qor edəsin. Çox sağ ol, şirin ağzına ye. Sağ ol, sən də sağ ol, Allah nədənə şəfa versin. Sağ ol. Balalarını qorsun, ömrün uzun olsun, kəsilən qurbanlar qəbul olsun. Amin, amin qardaş, şirin ağzına ye. Sağ ol. Allah evindən də çox-çox xeyir versin. Günə-gün olsun bu evində balayın toyun görəsən inşallah. Çox sağ ol. Bu evə maddi, mənəvi dəstək olan hər bir kəsə də öz minnətdarım. Allah köməklər olsun, qazancları bol olsun, canları sağ olsun. Sağ ol, sağ ol. Dəyərli izləyicilərimiz, bugünkü olan çəkilişimiz yekunlaşdı. Allah təala Rövşən qardaşımızın qurbanını qəbul eləsin. Allah ruzu bərəkətin bol eləsin. Allah təala cibinə bərəkət versin. 11 dənə ailəyə bugün qurban əti paylandı. Allah ruzi bərəkətini bol eləsin, mənim qardaşım.